Bugün cəmiyyətin ən aktual problemlərindən biri nədir? Əlbəttə ki, təşviş, həyəcan pozuntusu. Kimsə qorxu deyə bilər, amma bu bir başqadır. Qorxu konkret hər hansısa bir obyektə, hansısa bir vəziyyətə bağlıdır. Həyəcan, təşviş pozuntusu isə əksinə spesifikdir. Heç bir vəziyyətlə əlaqəli olmaya da bilər. Bu daimi içinizdə keçirdiyiniz narahatlıqla əlaqəlidir. Yəni müxtəlif vəziyyətlər, müxtəlif durumlar, qeyri-müəyyən bir hal sizin içinizdə daimi təşviş halını yaşada bilər. Etiraf edək ki, əlbəttə qorxu daha güclü bir hisdir. Həyəcan isə bir qədər zəif, o qədər də əhəmiyyətli sayılmır. Sanki onu bir su damlasına bənzədək də, nə gücü olacaq? Bir damla o qədər də böyük bir əhəmiyyət daşımır. Amma əgər daimi şəkildə eyni yerə düşərsən, nə baş verə bilər? Əlbəttə ki, hər hansısa bir nəticəsi olacaq. Eləcə də daimi narahatlıq insanın içində yaşayarsa, hər zaman inkişaf edərsə, təsəvvür edin nə qədər ciddi bir problemlərə apara bilər. Sinir pozuntusu, psixosomatik xəstəliklər, panik atak əlamətləri, eyni zamanda insanın daxilində baş verən müxtəlif psixoloji durumlar hər zaman sizin üçün aktual olacaq. Elə olduğu təqdirdə nə etmək lazımdır? Ümumiyyətlə, həyəcan təşvişlə işləmək mümkündür. Hətta bunu siz özünüz tək başına da edə bilərsiniz. Lakin bunun üçün siz vəziyyəti düzgün dəyərləndirməlisiniz, obyektiv yanaşmalısınız, hisslərinizi içinizdə boğmadan, onları ekoloji cəhətdən yaşamağı bacarmalısınız. Buna da öyrənmək lazımdır. Elə ona görə də ən yaxşısı bunu mütəxəssislə keçirəlisiniz. Sizi ilkin diaqnostik seansa dəvət edirəm. Bizim komandamız böyükdür. Doktor Rəkimov psixoterapiya şöbəsində.